İlk növbədə buna sual verəndə ki, bəs səfirin geri qayıdıb qayıtmaması barəsində mən bir dəfə sizə müsahibə verəndə mən demişdim ki, bu səfirin təyin eləyən də prezident, cənab prezidentdir, geri qaytaran da prezidentdir. Belə olmuşdu da, bəli. Amma bu tərəf sual verən tərəf də qeyri peşəkarcasına sual verib. O sual verməlidir ki, sizdə xəbər varmı ki, Vena konvensiyasına əsasən hər bir diplomatik rang daşıyan adam deməli biznesə məşğul olmalı deyil. Bu belə deməli idilər. Bu birisi əgər bu böhtandırsa, kin bu ləkəni üstünə yumaqdan ötürü adam göndərməli, gedin araşdırın, axtarın. Gömrük bununla məşğul olmalı idi. Gömrüyə məsələn göstəriş verilməli idi ki, nə zaman filan qədər yük buradan keçib, nə qədər filan qədər yük buradan geri qayıdıb. Hansı vaxtda yük gəlir? Bu hamısı araşdırmalıydı. Məsələn, dedilər, Avstraliyada səfir var idi, o geri qayıtdı. Güya bu nəsə spirtli içki alverilənmişdi, yoxlanılmalıydı. Bəlkə deyilənlər yalandır, bəlkə həqiqətən böhtandır, bəlkə bunu axtarmaq lazımdır, araşdırmaq lazımdır. Bu bir növ Xarici İşlər Nazirliyinin səlahiyyətindədir. O yaza bilərdi ki, bunu araşdırın, axtarın. Bu vəzifədən çıxdı Məhərrəmov. 6-7 saatdan sonra qəzetdə bunun bütün əmlakını yazdılar. 1-2 milyarddır əmlakını. Nəmsiz də yəqin oxuduz da. Bu da dedi ki, mən xalqıma sədaqətlə xidmət edirəm. Bu biraz paradoksa mənə gəlir ki, belə mal, mülk, torpaq sahəsi, belə villalar, belə bağlar, belə maşın parkı varsa, demə, bax, sədaqət sayılır. Kimdə bunların heç biri yoxdur, demə, bu xəyanət sayılır. Çox qəribədir. Siz mən razılaşırsınız mənim fikrimdən ki, hansı adamı işdən çıxardırlarsa, bunun altından çıxıb təxminən bir 2 milyard, 3 milyard mal mülk çıxır. Bu da birinci verdiyi intervyu bu olur ki, mən xalqıma, vətənimə sədaqətlə xidmət edirəm, eləmişəm. Demə, onda belə şey əmələ gəlir ki, kim ki xalqına sadəcə xidmət edir, o qədər mal mülk olmalıdır. Kimdə ki, bunların heç biri yoxdur, deməli bu xəyanətkardır. Belə çıxır da, mənə fikrimə razı olur musunuz? Çünki eyni sözü Ziya Məmmədov da bu sözü dedi ki, xalqıma sadəcə xidmət eləmişəm. Cahangir Hacıyev dedi ki, mən xalqıma sədaqətlə xidmət eləmişəm. Ondan sonra Məhərrəmov dedi ki, mən xalqıma sədaqətlə xidmət eləmişəm. Səlim Müslümov dedi ki, mən son dərəcə vəfalı olmuşam, sədaqətlə xidmət eləmişəm. Amma halbuki hər birinin 5-6 var, bağı var, nə bilim nəyi var. Bu saymaq qutaran deyil, bu hər birindən ən azı 2 milyardlıq mal mülk çıxır. Deməli belə çıxır ki, kim ki sədaqətlə xidmət eləyir, sədaqətin bariz nümunəsi budur ki, bunun bir filan qədər malı mülkü olmalıdır. Əgər filan kəsdə yoxdursa, əgər filan kəsdə yoxdursa bunlar, deməli bu olub, necə deyirlər, sədaqət göstərməyib ki, bunları yığa bilməyib. Üzr istəyirəm, mənim bir atamın şeiri düşdü yadıma. Deyir ki, sədaqət var, üzr istəyirəm, xəyanət və sədaqətdən yuxarı. Deməli bu hamısı malın, mülkün, əmlakın yığılması, deməli bu sədaqətin bariz nümunəsidir. Özəməli bütün bu oliqarxların hamısının necə deyirlər Londonda malı mülkləri var. Hamısının. Da Azərbaycan yarısı mən bilən orada ev tutur, ev alıb, villa alıb, mal mülk üyəsi olub, hamısı Londonda və Çexiyada. Və kimdə ki Londonda, Çexiyada malı mülkü yoxdursa, deməli bu xəyanətkardır. Bu mətbuat katibi indi təzədir yəqin ki, mən bu adamı tanımıram. Bu çıxış eləməlidir ki, bu belə bir şey olmayıb və yaxud da olub. Olubsa kim cavab verməlidir? Olubsa nəyə görə olub? Olmayıbsa qara yaxmadır, böhtandır, şərdir. Bunu deyildi. Bu, ancaq bunu Xarici İşlər Naziri özü bir növ çıxış eləməlidir. Ondan da başqa məsələn deyək ki, mətbuat katib buna xitam verməlidir məsələyə. Amma birdən bir məsələ qurtarıb artıq. Daha bir məsələ yatıb, yoxdur artıq. Məsələ artıq bu barədə danışan yoxdur. Həm onu mətbuat ki, bunun haqqında yazırdı, necə deyirlər, Şeyxdən də yazırdı, Məhrəmovdan da yazırdı, artıq bu da necə deyirlər, sakitləşdi. Artıq bu, elə bilin ki, belə hadisə olmayıb, baş verməyib. Bilirsiniz, belə şeylərdə nə qədər olsa məndən çox səfir işləyən yoxdur, mənə çox xarici işləyən yoxdur. Mən baxan kimi bildim ki, hadisə nəticələnməsidir. Heç nə olmayasıdır. İndi ola bilsin ki, başqa bir şeyi, başqa bir səfir, necə deyərlər,
cəzalandırıldı, qurun oduna yaş da yandı, yaşın oduna quru da yandı, belə bir şey məsələn ola bilər. Amma da bilmirəm, nəticəsi nə ola bilər, nə olasıdır. Bilirsiniz, elə zamandır ki, heç kim çörəyə qulağını yemir. Hamı bilir, hamı hər şey başa düşür.